Rayonun Sumağallıkənd məktəbi ötən əsrin 70-ci illərində inşa olunub. 177-lik məktəb binası qəzalı vəziyyətdə idi. Qəzalı vəziyyətdə olan məktəb binası yeni məktəb binası ilə əvəzlənir. Gördüyünüz bu məktəb Sumağallı kəndində idi. 10 sinif otağından ibarət olan məktəb zaman ötdükcə qəzalı vəziyyətə düşmüşdü. Zəlzələ zamanı isə tamamilə yararsız vəziyyətdə idi. Elə bu səbəbdən də ölkə prezidentinin sərəncamı ilə məktəbin yenidən tikilməsinə qərar verdi. Hazırda köhnə məktəb sökülərək onun yerinə müasir standartlara cavab verən yeni məktəb binası inşa olunur. Zaman ötdükcə aşınmaya məruz qalan məktəb günün tələblərinə uyğun deyildi. Mənim nəvələrim bu məktəbdə təhsil alırdı. Məktəb binası uçuq, sökük, təhlükəli vəziyyətdə idi. Elə biz də çox çətinliklə necə edilir, uşaqlarımızı gətirirdik ki, ailə sağ salamat çıxaydı buradan. Cəmi 10 otaqdan ibarət bir məktəb binası idi. Yəni dam özü çox vaxtı yağış olurdu, damırdı, tüstülü olurdu otaqlar, qış vaxtı soyuq olurdu. Çox böyük istilik sistemində problemlər vardı, elektrik xəttində problemlər vardı. Burada təhsil alan şagirdlərin, valideynlərin sözlərinə görə qəzalı vəziyyətdə olan məktəb binası uşaqların həyatı üçün təhlükəli idi. Söz gedən məktəb prezidentin sərəncamı ilə sökülərək yerinə yeni məktəb binası inşa olunur. İki övladım bu məktəbdə oxuyurdu. Məktəbimiz göründüyü kimi çox çətin vəziyyətdə idi. Təhsil qəzalı vəziyyətdə idi. Tavanı sudamızdırırdı. Döşəmələr çürümüşdü. Prezidentimizin sərəncamı ilə kəndimizdə yeni müasir standartlara cavab verən məktəb tikiləcəkdir. Buna görə prezidentimizə dərin təşəkkürümü bildirəm. Yeni məktəb binası şagird sıxlığı nəzərə alınaraq 14 sinif komplekti olmaqla 238 yerlik nəzərdə tutulub. Uzun illərdir ki, məktəbimiz qəzalı vəziyyətdə idi və çox sağ olsun hörmətli Ali Baş Komandanımız Cənab İlham Əliyev. Onun 31 iyul 2020-ci il sərəncamı ilə 264 yerlik ümumtəhsil məktəbin tikintisi haqqında sərəncamın imzalanması bizi çox sevindirdi. Bütün kənd cəmaatı adından ona öz minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Müasir layihə əsasında inşa edilən təhsil ocağının tikintisinə ötən ilin noyabr ayında başlanılıb. Hazırda beton işləri görülür. Təhsil ocağının bu ildən istifadəyə verilməsi planlaşdırılır. İnanırıq ki, bu məktəb tikintisi, bu yeni məktəb, ümumtəhsil məktəb tikintisi bizim üçün çox gözəl ənənələr verəcəkdir. İnanırıq ki, yeni ümumtəhsil məktəbi hər cür şəraitlə belə deyək ki, təmin olunacaqdır və həmin o məktəbdə bizim şagirdlərimizlə daha yaxşı nəticələr göstərməyə çalışacağıq. Layihə əsasında məktəbdə akt zalı, fən kabinetləri, kompüter otaqları, laboratoriyalar, idman zalı, yeməkxana, eləcə də idmanın müxtəlif növləri üzrə açıq meydançalar inşa ediləcək.